Qazax və Astapa rayonlarında Avropa İS günləri keçirilir. 19-20 sentyabr tarixlərində Avropa İS günləri ilə əlaqədar Qazax rayonunda yerləşən Abey Dövlət Tarix Mədəniyyət Qorğunda Açıq Qapı günləri keçirilib. Azərbaycan Mədəniyyət Nazirliyinin və Qazax rayon icra hakimiyyətinin birgə təşkilatçılığı ilə baş tutan Açıq Qapı günlərində yüzlərlə turist Abey Dövlət Tarix Mədəniyyət Qorğuna gələrək burada dünya əhəmiyyətli mağaralar və tarixi abidələrlə tanış olmaqla yanaşı, arxeoloji qazıntılar zamanı aşkar edilmiş qədim əşyalar və həmçinin tariximizi əks etdirən etnografik əşyaların sərgisi ilə də yaxından tanış olublar. Sənətkarlar tərəfindən Avey dağının daşından su süzgəci üçün su daşı da hazırlanaraq turistlərə təqdim edilib. Bizim bugünkü tədbirimiz Avropa İş günləri ilə əlaqədar Açıq Qapı günləri elan etmişik. Açıq Qapı günləri Qorğun Damcılı və Göyəzən filialında 2 gün davam edəcəkdir. Bugün 19 sentyabr tarixində Damcılı filialında Açıq Qapı günləri və həmçinin bədii təntənəli tədbir təşkil etmişik. Bununla yanaşı qoruğumuzda əl sənətkarlarının işləri nümayiş olunur, etnografik sərgi, Qazaq yazıcılarından kitablarından ibarət sərgi təşkil olunub və müəyyən şairlərimizi, musiqiçilərimizi buraya dəvət etmişik. Biz Açıq Qapı günü ilə bağlı bir neçə gün əvvəldən artıq rayondan, qonşu rayonlarda elanlar paylamışıq. Müəyyən təbliğat işləri aparmışıq ki, bugün bizim qoruq ərazimizdə Açıq Qapı günləri elan olunur və bugünkü gün, həmçinin sabahki gün biz qoruq ərazimizdə müxtəlif turistləri, müxtəlif xaricdən gələn qonaqları gözləyirik. Çox tədbirə layiq bir tədbirdir. Yəni, Avropa İrs günləri ilk dəfə olaraq Azərbaycanda start götürür. O cümlədən məsləhət bilinib ki, Qazaxda da belə bir tədbir keçirilsin. Və Qazaxda bu tədbirin məhz irsimizə, mədəniyyətimizə, mədəni abidələrimizə ehtiram əlaməti olaraq Qazaxda keçirilməsi də təsadüfi deyil. Çünki Qazax qədim mədəniyyət beşiklərimizdən biridir və bu dəqiqə durduğumuz yer Avey dağında olan Damcılı bulağı yerləşən sahədir. Qazax rayon Damcılı bulağında keçirilən Açıq Qapı İrs günləri münasibəti ilə biz də bugün burada iştirak edirik. Və qonaqlar gəlib çoxlu sayda. Elə. Məmnun oldunuz bu? Təbii ki, məmnun olduq, əlbəttə ki, məmnunuq. Belə günlərin elə Qazaxda keçirilməyi qürur verici bir hissdir. Sazın sözün beşiyi olan bir vətəndir. Təbii ki, biz bunu nümayiş eləməliyik. Hər şey yüksək səviyyədə təşkil olunur ki, yəni bizim milli belə ornamentlərini əks etdirən burada çoxlu sayda əşyalarla qarşıladıq. Saz istehsalı, yəni tədbir yüksək səviyyədə təşkil olunur. Mən çox istərdim ki, tək bu Qazax Axsafa bölgəsindən yox, Azərbaycanın digər bölgələrindən, hansı ki bizim belə tarixi abidələrimiz var, burada da belə tədbirlər tez-tez keçirilsin. Və bayaq qeyd elədiyim ki, bu bizim böyüməkdə olan gənc nəslin yəni tariximizdən daha yaxından tanış olmağında böyük dəstək olardı. Yəni yazılma başqa, bu tam başqadır. Qeyd edək ki, Avropa İrs günləri ilə əlaqədar Açıq Qapı günləri Gürcüstan Respublikası ilə həmsərhəd bölgədə yerləşən Keşikçi Dağ Dövlət Tarix Mədəniyyət Qorğunda da keçiriləcək. Kamran Əskiparalı, Rüfət Dağıyev, Səs TV, Qazax.